rəşadətli Azərbaycan ordusu öz doğma torpaqlarını düşmən tərəfindən azad edir. Böyük iftixarla vurğulamaq istəyirəm ki, mən də zabit olaraq hazırda Azərbaycan Silahlı Qüvvələrinin sarayında xidmət edirəm. Cənab Ali Başkomandanın vurğuladığı kimi, bütün işğal olmuş torpaqlarda, kənd və şəhərlərdə, qəsəbələrdə Azərbaycan Respublikası rəngli bayrağı dalğalanacaqdır. Yaşasın Azərbaycan ordusu, yaşasın Cənab Ali Başkomandan, Qarabağ Azərbaycandır.